Əziz izləyicilər, psixoloq efirdədir. Mən uşaq və yeniyetmə psixiatrı Aydan İskəndərzadə. Tarix bugün 29 iyul 2022-ni göstərir. Studiyamın qonağı bugün çox dəyərli, çox sevdiyim, dəyər verdiyim və hər zaman yol yoldaşım dediyim bir savadlı mütəxəssisimizdir. Zöhrə xanım Haşimova, uzman, həkim, fizioterapeut. Xoş gəlmişsiniz, doktor. Xoş gəldik. Bu məcrada sizinlə bərabər qarşılıqlı olmaq mənim üçün çox xoşdur, çox maraqlıdır. Mənim üçün də çox fərqlidir. Az öncə yenə canlı efirdə, sosial mediada dediyim kimi, Zöhrə xanımla biz son 10 ildir yol yoldaşıyıq. Və fikirləşirəm ki, hər halda kiminlə yol yoldaşı ola bilirik? Düşüncəmiz, həyat mövqemiz, dünyaya olan baxışımız bir olan insanla hər halda o eniş çıxışları yaşaya bilərik. Ona görə bugünkü efir mənim üçün tam fərqli olacaqdır. Bilirəm ki, çünki bir çox xəbərə, bir çox mövzuya baxış açımız eynidir. Onda elə məncə müzakirəyə başlayaq, doktor, icazənizlə. COVID-19 virusu, pandemiya. Əslində, həyatımızda bizim nəsil çox şey gördük, müharibə gördük, bir çox pandemiyalar gördük, quş qripi pandemiyası gördük, donuz qripi gördük, ancaq heç birində dünya durmamışdı. Və elə bu 30 illik ömrümüzdə, 30 küsur illik ömrümüzdə və məncə elə bu son əsrlik bir tarixdə dünyanın inandığı və gördüyü bir şey oldu. Dünyanı heç bir savaşlar durdura bilmədi, heç bir hakimiyyət dəyişikliyi durdura bilmədi, fəlakət durdura bilmədi, ancaq sağlamlıq problemi durdurdu. Hər kəs kapandı, indi əfsuslar olsun, yeni bir kapanma dəyəsən bizi gözləyir. Çünki COVID-19-unun başladığı Wuhan şəhərində yenidən karantin elan olunubdu və əslində, araşdırıldıqda Wuhan şəhərinin bir rayonunda sadəcə 4 yoluxma var. Ancaq hər halda dünya tənqidindən qorxduqları üçün qəti bağlanmalar oldu. Yenə insanlar panikaya düşdü. Görəsən, bizi eyni qapanmalar gözləyirmi? Siz bir fizioterapevt, həkim olaraq tibb sahəsində fəaliyyət göstərən və bu xəstələrlə çalışdığınız üçün, çünki bilirəm ki, Türkiyədə də pandemiya dönəmində sadəcə öz işinizi deyil, eləcə də COVID-19 xəstələrini də görürdünüz. Sizcə nələr yaşandı? Sadəcə evlərimizə mi qapandıq, yoxsa sağlamlığımıza ciddi zərərlər mi dəydi? Ümumiyyətlə, məncə bu pandemiya ən çox ruh sağlığımızı hamımızın etkilədi. Ruh sağlığımız ciddi şəkildə sarsıldı, biz özümüz də daxil və çoxları ilə danışanda, qeyri sağlıq sektorunda olan insanlarla danışanda biz bu süreci belə çətinliklə yaşadığımızı ifadə eləyəndə siz ən azından içində idiniz, nəsə eləyə bilirdiniz, amma biz qıraqdan, yəni bilgi olaraq da sağlıq sektorunda olmadığımız üçün uzaq qıraqdan bizim təqib eləməmiz daha çətin idi, daha stresli idi deyə cavablar alırıq. Amma məncə biz içində olmaqla onlardan daha şanslı vəziyyətdə deyilik. Çünki həmin o COVID-in nə olduğunu bilmədiyimiz, ən stresli dünyanın təşvişdə olduğu anda biz hər gün işə getmək məcburiyyətində idik. İnsanlar aylarca marketi, alışverişini bilə yapmağa qorxdu bir zamanlarda, evlərinə qapandığı zamanlarda biz hər gün gedib o xəstələri görüb, onları müalicə eləm və xəstənin nəticədə ondan qaça bilmərik. Qorunmağımızın bilə yetərli olub-olmadığını bilmədiyimiz şəkildə bu maska, bu əlcək, bu spirt, bu koloniya bizi nə qədər qoruduğunu bilmədiyimiz halda belə onlardan yəni işimizi etmək məcburiyyətində idik və məncə ən böyük sarsıntılı dönəmində sağlıq sektorundakı insanlar həqiqətən ən çox da onların psixologiyasını təsir elədi pis mənada. Eyni zamanda əlbəttə ki, bir fizioterapiya həkimi olmaq olaraq deyə bilərəm ki, insanların fiziki sağlamlığında, xüsusən də bizim xəstə qrupumuz daha çox yaşlı nənələr, babalar idi Türkiyədə xüsusən də və mən bir
pandemiyanın bir neçə ay sonrasında, təxminən bir il tamamında gələn yaşlı xəstələrimizin xəstəxanada koronaya yoluxma qorxusu ilə müalicəyə gəlməyib, müalicələrini axsatmaqlarını ayrı bir tərəfə qoyuram. Onların ciddi həyatı sorunları olmayan xəstələrin belə aylardır həyatı günəşin çıxmağını, yağışın yağmağını sadəcə pəncərə çərçivəsi miqyasında gördüyünü anlatırdılar xəstələr. Yəni nəticə etibarilə hər kəs daha yəni necə deyim, böyük həyəti olan, bağçası olan bir evdə yaşamır. İnsanların sosioekonomik düzeyləri, imkanları fərqlidir. Bəzi insanlar bir otaqlı, iki otaqlı mənzillərdə yaşamaq məcburiyyətindədirlər və bu yaşlı nənələrin, babaların sarkopeni dediyimiz əzələ əriməsini müşahidə edirdik. Bir il əvvəl heç bir xəstəliyi olmayan dayaq hərəkət sistemi xəstəliyi sadəcə yaşlılığa bağlı biraz dizində, qalçasında ağrısı olan xəstələrin bir il sonra təkərlikli sandalya ilə müayinəyə gəldiyini görmək bizim üçün çox acınacaqlı idi. Yəni bu xəstələrin əslində bəlkə də yəni xüsusən Türkiyədə 65 yaş üzərinə acımasızcasına yasaqlar bu yaxınlara qədər davam edən yasaqlar gətirildi və bu xəstələr üçün həqiqətən çox çətin oldu. Bizim də əsas xəstə qrupumuz olduğu üçün onlarla bərabər yaşadıq bu çətinliyi. Yaşlı nənələr, yaşlı babalar hər zaman Zöhrə xanımın, doktorun o insanlarla, yaşlı insanlar biraz uşaq kimidirlər. Əslində, mən uşaqlarla çalışıram, siz yaşlılarla çalışırsınız, ancaq hər ikisinin bir dünyaya baxışı, bir ərköyünlüyü, yaxud həyata qarşı müqavimətsizliyi biraz eynidir. Ancaq əlbəttə, pandemiya dönəmi yaşlılara daha çox təsir etdi. Həm məhdudiyyətlər açısından, həm də hər gün ölüm qorxusu yaşayırdılar. Ancaq dediyiniz kimi siz o qrupla işləyirsiniz. İnsan elə düşünürəm ki, yaşamağa doymur. Nə qədər yaşlı olsan da, elə düşünmürəm ki, bir yaşa gəldikdən sonra mən artıq həyatda yaşamaqdan doydum, artıq ölə bilərəm deyir. Ancaq əfsuslar olsun ki, bəzən ölüm cavan insanları da gəlib tutur və Allahın göndərdiyi bir ölüm olmur. Bir insanın həyatına son verdiyi ölümlərlə sıx rastlaşırıq. Və əfsuslar olsun, ən sıx gördüyümüz də nə olur? Qadın fiziki, bəli, qadın ölümləri. Qadın ölümləri dünyanın qanayan yarasıdır. Bunu hər səfər deyirəm. Və bəzən də işte niyə bu qədər danışırıq? Bəzən doktor işte feminist deyirlər mənə. Xeyr. Problemi görməzdən gəlmək problemi həll eləməz. Biz danışacağıq ki, bu problemlər azalsın. Bu problemə nələr səbəb olur, araşdırmalıyıq. Elə bugün xəbəri birinci verim, sonra bu xəbərə şərhini sizdən eşidəcəm, öz şərhlərimdə olacaqdır. Belə ki, yenə bu son 2-3 gündə sosial mediada dəhşət verici bir görüntülər paylaşıldı. Qan rəvan içində yerdə uzanan bir qadın. Bu qadın kim olduğu isə sonradan aşkarlandı. 2001 təvəllüdlü Emilia Əbdülrahmanovanın boğazını kəsərək qətlə yetirilməsi haqqında məlumatlar paylaşıldı. Qətlə yetirən isə 27 yaşlı Elton Layıcovdu. Adını təkrarlayıram burdan. Bəzən ad vermirik, bəzi hallarda ad vermirik. Ancaq məncə artıq barmaqla işarət etməliyik. Niyə? Və nə zəminində olur? Əslində, bu insan həmin bu qıza elədiyi şiddət ilk şiddət deyil. Sadəcə bu son şiddəti həyatına son veribdir. İlk şiddəti isə qız 16 yaşında olanda, mərhum Emilia 16 yaşında olanda evlənmək üçün qaçırıbdır. Ancaq hüquq mühafizə orqanları bu məsələyə qarışıb və az yaşlı olduğu üçün əlbəttə bunun qarşısını alıblar. Elton hərbi xidmətə gedib qayıtdıqdan sonra ailə həyatı yenə də qurubdu. Və əslində burada məqamı bilmirəm. Amma əfsuslar olsun, bunu hər zaman təkrarlayıram. Qanayan bir digər yara bilirsiniz nədir, doktor? Ya cinsi istismara, ya belə qaçırılmaya, yəni bir kişi tərəfindən şiddətə məruz qalan qadını istismarçısı ilə evləndirilməsidir. Eləcə də, bəlkə də bu qız onları evlənmək istəməzdi. Ancaq cəmiyyət, qonum qonşu, bəli, artıq bu qızı heç kim almayacaqdı, artıq bu qız
kirlənib, ləkələnibdir deyə yenə cinayətkarıyla yenə də şiddət göstərir, canisi ilə, canavarı ilə evləndirilibdir və ən nəhayətində illər sonra üstündən neçə il keçibdir? 2017, üstündən 5 il keçibdir, belə olubdur. Burada toxunmaq istədiyim və sizə sualım bir neçə məqam olacaqdır. Bir mövqeyiniz nədir? Nələr eləyə bilərik? Və nəhayətində biz həkimlər hər zaman bütün dövlətlərdə, bütün mədəniyyətlərdə ali insanları, həkimlərdir, okumuş insanlarıyıq biz. Necə bunun qarşısını alaq, doktor? Öncəliklə, mən onu demək istəyirəm ki, bu həyatda heç bir səbəb bir insanın yaşamaq haqqını əlindən almaq üçün bir açıqlama deyil. Bu istər qısqançlıq olsun, hətta bəzən bu şəkildə cinayətlərdə edam cəzasının geri gətirilməsi falan deyilir. Məsələn, mən ona da qarşıyam. Çünki yenə də bir insanın yaşama haqqının nə qədər cinayətkar olsa bilə əlindən alınması mənim üçün, mənim doğrularıma görə doğru bir şey deyil. Qaldısa, bu şəkildə cinayətlərin çox olmağı məncə cəzanın yetərsiz olmağına bağlıdır. Çünki xüsusən bu təəssüf ki, Azərbaycanda da artıq yavaş-yavaş bu xəbərləri eşitməyə başlayırıq. İllərdir Türkiyədə yaşayan biri olaraq qulağımız artıq bu xəbərlərə çox doyub. İldə neçə dənə faciəvi bir şəkildə həyatı sona yetirilmiş qızlar, gənc qızlar, qadınlar uşaqlarının önündə, evlatlarının önündə bir neçə gün gündəm olur, ondan sonra unudulur, gedir. Və heç bir problemin həlli olmur. Yəni, sadəcə bir neçə gün sosial mediada bu hashtaglər fenomen olur, ondan, yəni hashtaglər gündəm aktual olur, ondan sonra bu mövzular unudulur. Özgəcan və s. kimi məşhur cinayətlər var idi. Sonra adlarını, işte, məktəb açılır, bağça açılır, qadın hüquqları mərkəzi açılır. Amma bu cinayətlər davam edirsə, demək ki, bunların həlli hələ də yetərsizdir. Mən düşünürəm ki, bunu eləyən insanlara çox ciddi hüquqi şəkildə cəzalar verilməlidir ki, digərlərinə gözdağı olsun, ya bunu eləməyə cəsarət eləməsin. Yəni, gərəkirsə, ailəsinə belə daxil, yəni nəticə itibarilə o insanı yetişdirən 16 yaşında bir qızı qaçırtmasına göz yuman bir ata-ana yəqin ki, olub, bir valideyn olub. Ondan sonra onu evində yəqin ki, bu insan öncəsindən qısqançlıq krizləri ilə ailə arası münaqişələr və s. davam edib. Yəni, bu olayın bizim görmədiyimiz bir də bağlı qapılar arxasındakı tərəfi var və buna şahidlik eləyib, buna soyuqqanlı bir gənə yanaşı problemi həll etməkdən daha çox örtbastır edərək olan bir ailə topluluğu var və məncə onlar belə cəzanı haq edir. Yəni, düzdür, heç bir insan övladının bədbəxt olmasını istəməz. Nəticə etibarilə qadın orada öldürülərək, həyatı son qoyularaq yaşama hüququ əlindən alınsa da, oğlanın da azadlığı əlindən bir müddət alınacaq. Və demək ki, yəni onun da həyatı qaydı deyə bilərik türkləri demişkən. Və təəssüf ki, bizim niyə bu hallar məncə belə çox olur? Çünki biz namusu sadəcə qadına yüklüyürük. Namus mövhumu bizim cəmiyyətlərdə, bizim cəmiyyət kimi, Azərbaycan, Türkiyə kimi cəmiyyətlərdə sadəcə qadına yüklənən bir şeydir. Kişilərdə heç bir zaman namus aramırıq. Qadın kişini qısqana bilməz, amma kişinin qadınını namus üstündə, qısqanmaq üstündə hədələməyi, öldürməyi belə bəzən, bəzi ailələrdə, bəzi aşiriyyətlərdə namusunu təmizlədi deyilər. Rəğbət bəslənən bir şeydir. Ona görə məncə burada yəni ətraf mühit daxil olaraq müəyyən bəlkə bu cəzalandırma həbs şəklində deyil. Fərqli bir şəkildə olaraq onların təhsil, onların eğitim, yəni marifləndirilməsi şəklində başlayır və cinayətkərin də ciddi, digərlərinə gözdağı olacaq şəkildə, gözünü qorxuduracaq şəkildə uzun müddətli azadlıqdan məhrum edilməsi lazım ki, gəncliyi içsin o illərdə. Necə ki, birinin yaşama hüququnu əlindən alıb, bunun da gənclik hüququ, həyatda sərbəst yaşama hüququ əlindən alınsın ki, bəlkə digərlərinə görərlər ki, iyi haldən, bir məhkəmə qarşısında bir qalstuk taxmaqdan, hakimin dediklərinə baş əyməklə 1 il, 2 il, 3 il, 5 il, 20 illik cəza 5 ilə, 10 ilə düşərək
Nə oldu ki, öldürərəm, gedib 5 il, 6 il yataram, amma namusum təmiz olar, heç kəsin yanında papağım yerə girməz deyərək, o yəni elə bir şeylər olmasın, elə bir seçənəklər olmasın o insanların, məncə. Çox təşəkkür edirəm, doktorum. Ağzınıza sağlıq. Demək istədiklərimi ifadə etdiyiniz üçün yenə altını çizmək istəyirəm. Dediyiniz kimi, cəmiyyət də günahkardır. Mən də günahkaram, siz də günahkarsınız. Ancaq bunu da vurgulamaq istəyirəm ki, səhv başa düşməyin. Qadın cinayəti sadəcə bizim ölkədə yaşamır. Sadəcə Türkiyədə də yaşamır. Ya da şərq ölkələrində yaşamır. Avropada da yaşanılır, Amerikada da yaşanılır. Qadın cinayətinin dinlə, zəka ilə, həyatdakı tutduğu mövqe ilə, sosio-iqtisadi gəlir vəziyyəti ilə, təhsil sistemi ilə heç bir əlaqəsi yoxdur. Bəli, heç təhsil almamış insan da qadına şiddət uyguluyor. Ali savadlı CEO-lar da şiddət uyguluyor. İslam dininə mənsub olan da uyguluyor. Ateist olan insan da uyguluyor. Ancaq və uygulanma səbəbləri hər birini dindirdikdə fərqli ola bilər. Birisi antisosial şəxsiyyət pozuntusu ola bilər, ona görə eləyə bilər. Birisi qısqançlıq deyə üstünü örtər. Birisi psikotik olaraq eləyər və altda yatan psikiatrik bir xəstəlik olmaya da bilər bu arada. Amma səbəbi araşdıraraq deyil, ən azından bu nəticəyə gəlmədən dediyiniz kimi həm dövlət olaraq, cəmiyyət olaraq bir şey eləyə bilərik. Araşdırmalarıma baxdım, məsələn, dünya bundan necə mübarizə eləyir? Ən son Macron Fransada yenə belə bir qadın cinayəti olmuşdu. Fransa əhalisi ayağa qalxmışdı, artıq yəni ciddi reaksiya göstərilmişdi. Hakimiyyət neynədi? Məsələn, bunun qarşısını necə almağa çalışdı? Ən azından təşəbbüs göstərdi və eləcə də dünyada bir çox ölkələr mübarizəni bu şəkildə aparır. Əlbəttə, bizim ölkəmizdə də aparılır mübarizə və hətta onu da deyim ki, mən özümü Azərbaycanda, Bakıda daha güvənli hiss edirəm, nəinki Türkiyədə. Ona görə, əlbəttə, bizim bir çox sistemimiz çox daha yaxşı işləyir, ancaq mükəmməlliyə doğru gedə bilərik deyə düşünürəm. Mən, məsələn, Türkiyədə olduqda, axşam saat 9-da tək küçədə ola bilməzdim, amma Bakıda tək küçədə olduğumda özümü rahat hiss edirəm. Ancaq yenə də nə edə bilərik? Amerika kəşf etməyə gərək yoxdur. Dünyada baxıldığında qadına şiddəti necə azalda bilərik? Birincisi, qadın sığınacaq evlərinin sayısı artmalıdır. Niyə? Çünki bu xanım üzərindən götürək. Bu xanım nə düşünür? Eləcə də başqa bu kimi Emiliyalar, Elmiralar, sayısız qadınlar var. Bizim cəmiyyətdə nə deyilir? Evdən çıxanda ancaq kəfəninlə girə bilərsən. Gəlinliklə çıxdın, kəfəninlə ancaq girə bilərsən. Niyə? Çünki atamın evinə nətər qayıdım, məcbur uşaqlarıma görə, atama görə, qardaşıma görə, qohum əqrabanın deyəcəyinə görə məcbur mən bu adama dözüm, bu zülmə dözüm. Xeyr, dözməyəcəksiniz. Qadın sığınacaq evləri olacaqdır. Qadınlar özünə ata evində sığınacaq tapmasa da dövlət onu qoruyacaqdır. Qadının səsini eşidəcəyi, kimlər eşidəcəkdir? Əlbəttə, daxili orqanlar eşidəcəkdir, hüquq mühafizə orqanları eşidəcəkdir və bunların sayısı artdırılacaqdır. Bir qadın zəng edib polisə, mən qorxuram, ərim məni döymək üzərədir dedikdə, saniyəsində orada onu qoruyacaq dövlət nümayəndəsi olacaqdır. Əlbəttə, bu dövlətin edəcəyi bəlkə bir sıra və etdiyi də bir çox şey var. Amma mən bir vətəndaş olaraq valideynlərə səslənirəm. Əlbəttə, bu gəncimizin atası, anasına baş sağlığı diləyirəm. Allah səbir versin. Amma eyni problemlə başqa bir evlərdə bu kədər yaşanmadan övladlarınıza sahib çıxın. Qonşu nə deyəcək, boşanmış qadın nə olacaq? Boşanmış qadın olmaq namussuzluq deyil. Həyatda necə deyim, səhvlər eləyirik. Səhv insanla da evlənə bilərik. Səhv insana qızınızı vermiş də ola bilərsiniz. Ancaq bu onun həyatı ilə tamamlanmamalıdır deyib. Əslində, qadın necə güclü bir qüvvədir. Onu bir şey ağlıma gəldi.
Bu yaxınlarda Türkiye'den bir infeksiyon hastalıkları profesörünün sunumunu dinleyirdim ve hocamızın statistik neticelerine nəzər yetirdikdə özü də heyrətlə bunu anlattı ki, dünyada COVID enfeksiyonunu ən gözəl yönətən, ən gözəl idarə edən ölkələrin başçıları, ilk 5 ölkə başçıları hamısı qadınlar tərəfindən idarə edilən Yeni Zelandiya, Almanya, Finlandiya, Norveç kimi ölkələr, hansı ki qadınlar tərəfindən idarə edilir. Yəni, əslində, infeksiyon xəstəliklərlə, pandemiya ilə mübarizədə qadının o titizlik, təmizlik instinkti çox önəmlidir. Yəni, dünyanın ən böyük, ən qorxduğu dünyada tüğyan edən belə bir pandemi ilə ən gözəl mübarizə aparan ölkələrin yöneticilərinin qadın olması məncə qadının gücünü açıqlamağa yetərlidir. Qadın güclü varlıqdır və instinktləri yoğun olan bir varlıqdır. Qadın ailəsi övladı üçün gözünü yummadan o instinktləri ilə hər şey eləyə bilər. Əfsuslar olsun ki, belə bir güclü qadın, instinkti doğrultusunda hərəkət edən bir qadın da həyatı bitdi. Nə şəkildə bitdi? Xırdalan şəhərində, Heydər Əliyev prospektində yerləşən bir yaşayış massivində az yaşlı övladı 5-ci mərtəbədən yıxılaraq yıxıldığı üçün onu tutmaq istəyən ana da arxasından atlayır uşağın, az yaşlı uşağının. Və əfsuslar olsun, ana da dünyasını dəyişibdi, uşaq da dünyasını dəyişibdi. Çox acınacaqlı bir xəbərdir. Və bu son vaxtlar verdiyim neçənci xəbərdir, doktor bu? Uşaqlarının dalınca atlayan, yaxud intihar təşəbbüsü ilə, uşağı ilə bərabər atlayan. Burada necə müayinə ola bilərdik? Yaxud... Məsələn, mən bir uşaq veyin etmə psixiatr olaraq düşünürəm. Az yaşlı, 3 yaşında bir uşaq var, pəncərə toruna yaslanır. Əlbəttə, uşağın hər saniyəsi balaca bir uşaq, necə deyim, o ilan boğan hələ də dövrü deyilən bir dönəm var 2-3 yaşlarında. Uşaq hər riskli davranışa əl ata bilir. Və əlbəttə, uşaqlarımızı qorumaqda çətinlik çəkə bilərik və ən məsuliyyətli, ən diqqətlərimiz uşağın üstündə olması gərəkən bir dönəmdir. Uşaq evdə olduğunda, məsələn, bunu hara bağlayacağım, doktor, icazənizlə? Azərbaycan xanımı zövqlü xanımlardır. Azərbaycan xanımı titiz xanımdır. Azərbaycan xanımı evini bərbəzəkli, güllü çiçəkli etməyi sevən bir xanımdır. Və əfsuslar olsun ki, bəzən o dəbdəbənin, o güllü çiçəkli bir şeyin dalınca qaçdığımızda evdə bir balacağın olduğunu nəzərə almırıq. Söhbət əslində bu xəbərdən getmir. Ancaq bu kimi hadisələr çox olur deyə elə buradan da səslənmək istəyirəm və mənə də maraqlıdır ki, niyə biz cəmiyyət olaraq biraz şöhrətpərəsik, gözəlliyi sevirik, gözəl olan hər şeyi sevirik və elə sözünüzə qüvvət. Yenə bir 3-4 gün əvvəl Ümumi Dünya Səhiyyə Təşkilatının bir tədbirində idik. Orada xarici Ümumi Dünya Səhiyyə Təşkilatının mütəxəssisləri var idi. İlk dediyi şey o oldu ki, bu salonda toplanan hər kəs necə də gözəldir. Qadınlar idi əsas. Hər biriniz mi belə gözəl, yəni deyir, bunun sirri nədədir? Çünki biz özümüzə baxmağı sevirik, evimizə baxmağı sevirik. Ancaq unuturuq ki, evdə bir balaca uşaq var, meraqlı bir uşaq var, ilan boğan yaşda olan bir uşaq var və təhlükələrlə doludur. Evimiz uşağımıza evin səliqə səhmanını pozmasın deyə, ora dəymə, bura dəymə demək yerinə evimizin təhlükəsini qorumalıyıq. Ona uyğun bir şəkildə. Siz də bilirəm ki, həkim fizioterapevt olaraq əngəlli dediyimiz məhdudiyyətli, fiziki olaraq məhdud olan uşaqlarla çalışırsınız. Və əminəm ki, o ailələrə ev şəraitində verdiyiniz məsləhətlər var. Bunlar nələrdir və elə fiziki məhdud olmasa belə, evdə bir uşağı olan valideynlərə nə tövsiyə edərsiniz? Ümumiyyətlə, bizim... Həyat tərzi modifikasiyası deyirik, yəni xəstənin, pasiyentin fiziki durumuna görə, əqli duruma görə yaşayış ortamının modifikasiya edilməsinə bizim dəyərləndirmə və müalicə taktikamızın əsas prinsiplərindən birisi xəstəyə
evdə, çünki xəstə bizim yanımızdan daha çox evdə yaşayır, yəni yaşadığı mühitdə olur və o onun imkanlarına və yaxud məhdudiyyətinə uyğun bir şəkildə modifiye edilməlidir. Özəlliklə bizim xəstə qruplarımızda uşaq serebral iflici və müxtəlif fiziki məhdudiyyətli uşaqlarla rastlaşırıq. Eyni şəkildə böyük yaşlı nənələr, babalar, hansıların ki yıxılma riski olur. Biz onlara əlbəttə ki ev ortamında ən çox tövsiyə elədiyimiz şey palazlara diqqət eləmək. Çünki ən çox şikayətlərimiz ayaq, yəni sarkopeni dediyimiz əzələ gücünün azalması və yaxud onsuz da çətinliklə gəzə bilən bir pasiyentin, bir uşağın və yaxud bir yaşlının ayağının palaza ilişib yıxılıb, qət elədiyimiz yolda təkrar geridə sıfırdan başlamaq, bir neçə pillə geridən başlamaq bizi həmişə əlimizi çətinləşdirən bir şeydir. Çünki yıxıldığı zaman travmaya bağlı sınıqlar, travmaya bağlı yataq istirahəti və s. bizim qazandıqlarımızı geri itələyən bir şeydir. Ona görə biz də öz xəstələrimizə uyğun bir şəkildə, xüsusən uşaqların yıxılma riskini, böyüklərimizin yıxılma riskini, yıxılmasına səbəb olacaq riskləri ortadan qaldırmaq, xüsusən hamam və yəni WC ortamında onların tutunması üçün oturarkən, durarkən sürüşməsini əngəlləyəcək, tutunmasını dəstəkləyəcək yardımcı gərəkirsə boru şəklində, tutacaq şəklində, dəstək şəklində imkanların yaradılmasını tövsiyə edirik və mənim ən yəni bu həyatda mənim ən çox saygı duyduğum, hörmət duyduğum insan qrupu əngəlli dediyimiz, yəni fiziki məhdud və bəzən də əqli məhdud kombinasiyası da ola bilir. Bunlar miyopatiyalar ola bilər, serebral iflic xəstələr və bunun kimi bir çox xəstələrin, valideynlərin mən həmişə qarşısında baş əymişəm, yəni hörmətlə. Türkiyədə biz bu tip xəstələri sayısız hesabsız görürdük. Çünki Türkiyənin bütün periferiyasına təhsil aldığım, uzmanlıq təhsilini aldığım universitetdə bu tip xəstələrimiz gəlirdi və bəzən biz uşaqlarımızdan şikayətlənirik, yaramazlıq elədi, dəcəllik elədi, ora hoppandı, bura hoppandı deyə. Amma bəzi valideynlərin uşağının sadəcə bir başını tuta bilməsi üçün, bir otura bilməsi üçün evini fizioterapiya şöbəsinə az qala çevirdiyini görürdük. Onun paralel bar dediyimiz uşaqların, əngəlli uşaqların gəzə bilməsi üçün yandan dəstəkli olan gəzmə sahəsi, oturma modifikasiyaları, yəni inanılmaz çox insanın və özəlliklə valideynin hayal gücü, fantaziyası öz uşağıdırsa, əgər söz konusu, çox sərhədsizdir və o insanlar öz uşaqlarının həyatda tutuna bilmələri üçün, bir addım bilə ata bilmələri üçün əllərindən gələnin artığını eləyirlər və elə olduğunda mən həmişə o elə valideynlərin qarşısında həmişə baş əymişəm. Bəzən də öz valideynliyimizi bəlkə sorğulamışam ki, biz uşağın biraz dəcəllik eləyəndə afuf eləyirik, amma insanları necə əzimlə, necə pes etmədən, necə ümitlə öz uşaqlarına bu cür şəraiti qururlar. Yəni bizim də necə deyim, xəstə qruplarımızda ən çox önərdiyimiz şeylərdən birisi yaşam tərzi modifikasiyonu, yəni özəlliklə yaşayış alanının erqonomik, fiziki şərtlərinin onun durumuna görə hazırlanmasıdır. Dediyiniz kimi, biz uşaqlar biraz dəcəllik etdikdə sıxılırıq. Uşaq birinci danışmadığında qorxuruq. Bu uşaq niyə danışmır deyirik. Sonra danışmağa başlayır, uşaq nə vaxt susacaq deyirik. Sonra uşaq nə zaman bizdən biraz ayrılacaq, məktəbə gedəcək deyirik. Məktəbə gedir, sonra bu uşaq niyə dərs oxumur deyirik. Və sanki bu uşağın davamlı bir düzələcəyinə gözləyərək o uşağın uşaqlıq dönəmini qaçırırıq. Yaxşılarını yox, o pis məqamlarını sabahı görürük. Sabahı düşünə-düşünə bugünü yaşamırıq. Bəli, əfsuslar olsun. Ancaq sonra geri dönüb baxdığımızda nə qalır? Uçub gedir, böyüyürlər. Sonra bilsiniz nə qalır? Yuvadan uçub gedirlər. Sonra da o uşağı ilə keçirə bilmədiyi zamanı, verə bilmədiyi diqqəti nəvazişi nəvələrə verməyə başlayırlar. Ancaq yenə o diqqət və nəvazişin dozasını qaçırırlar, ərköyün böyüdürlər. Yəni, biraz belə o qapalı dövriyədə sərhədlər qarışır, rollar qarışır, gözləntilər qarışır. Yəni, valideyni çətin bir şeydir. Valideynlik çox çətin bir şeydir, asan bir şeylə uğraşmırıq. Mən də valideynəm, siz də valideynsiniz, bizi izləyən valideynlər də var. Birinci, bunu qəbul edək. Bəli, övladımız üçün canımızı verərik.
Ancaq canımızı vermədən uşağımızı birinci qəbullanaq, problemi varsa həll eləyək və onun bizə ehtiyac olduğu dönəmdə problem yaşanmadan çözməyə çalışaq. Uşağını qorumağa cəhd eləyən Türkiyədə bir ata var. Belə ki, arvadının hərəkətlərindən şübhələnən ər evə gizli kamera quraşdırır. Suriyalıdır bu arada bu vətəndaşlar. Arvadının əməllərini üzə çıxardıq. Birinci bu xəbəri eşidəndə mən dedim, görəsən hansı əməllərini ortaya çıxardır, bir xəyanət mi ortaya çıxardır? Ancaq yox, xəbərin davamında belə bir şey öyrənirik ki, qadın qızını döyür. Bu görüntüləri ata polisə təqdim edir, arvadının cəzalandırmasını tələb edir və şikayət nəticəsində bu qadın Türkiyədən deportasiya edilir. Əslində, tam xatırlamıram bu qismini, doğma qızıdır hər halda, yoxsa ögəy bir anadımı, bəlkə öz anasıdır. Öz ana, az öncə verdiyimiz xəbərdə, ana var ki, övladının ardınca 5-ci mərtəbədən düşünmədən atlayır, ana da var ki, qızını hər hansı bir şey üstündə döyür. Bizə bugün elə yenə bir pasiyent gəlibdir və soruşduğu bir şey var məndən. Doktor, uşağın üstünə qışqırmaq olar. Doktor, bəzən də qışqırmaq da yetmir, döyürük. Bir problem olmaz ki, deyirlər. Düşündüm belə, dedim ki, uşağı döymək və uşağın üstünə qışqırmaq valideynin güçsüzlüyünü göstərən bir şeydir, acizlikdir. Çünki uşağın üstünə qışqıraraq, yaxud uşağa qarşı fiziki şiddət uygulayaraq, yəni bir hər hansı bir davranış sərgilədiyimizdə bunun bir məqsədi olmalıdır. Döyməklə, qışqırmaqla məqsədimiz nədir? Tərbiyələndirmək. Tərbiyələnə bildiyinizi düşünürsünüz uşağınızı döyərək. Nə edir şiddət və qışqırmaq? O anda davranışı dayandırır, amma problemi həll etmir. O anda sadəcə aqresiyanızı töküb, o anda impulslarınızı rahatladırsınız, bir o əsəbinizi tökürsünüz. Ancaq problemi də həll etmiş olmursunuz, özünüz sonra peşmanlıq duyursunuz, uşağınızı sizdən uzaqlaşmasına səbəb olursunuz. Mən burada pozitiv bir şey görmədim. Siz nə düşünürsünüz, doktor, bu mövzuda? Bəzən gerçəkdən valideyn olaraq, yəni həmişə çalışmadığın yerdən gəlir həyatda suallar insanın qarşısına. Kitablarda oxuyuruq, fərqlidir, bu şəkildə davranın, amma iş tətbiqə gələndə insan çətinlik çəkir. Amma məncə də bir valideyn bir uşaq üzərində sadəcə öz öfkəsini dindirir. Yəni uşaq ondan bir də belə düşünürük, az öncə cinayət törədən insanlardan, o kişilərdən danışdıq və yaxud onsuz da o 27 yaşında tam bəlkə də olgunlaşmamış bir şəxsiyyət idi. Şiddət bəlkə də elə o şəkildə böyütdüyümüz uşaqların gələcəyini də düşünməliyik əslində. Uşaqlıqdan şiddətin mayasını qoymuş oluruq. Şiddətlə bir şeyə nail olduğumuzu düşünərək uşağımıza da onu aşılayırıq ki, bax, mən səni döydüm, əlindən planşeti aldım, mən səni döydüm, əlindən telefonu aldım və yaxud istədiyimi elətdirdim. Məncə, bir insanın psixososial olaraq formalaşması elə uşaqlıqdan başlayır. Ona görə bəyax, burada faktor olaraq sadəcə cinayətkərin özü deyil də, ailə, ətraf, mühit, onu böyüdən insanların da təbii ki, rolu var deyə düşünürəm. Ona görə məncə şiddətə həmişə qarşı olmaq lazımdır. Şiddətin hər türlüsü pistir. Şiddətin hər türlüsü pistir və dediyiniz kimi, əslində, yenə vacib bir məqama toxundunuz. Uşağa şiddət uygulayaraq nə öyrətmiş oluruq? Problemi bununla həll edə bilərik. Yaxud problemi başqa türlü həll edə biləcəyinin məlumatını vermirsiniz, öyrətmirsiniz ona. Elə düşünürlər ki, anası uşaq pis davrandığında anası ona şiddət uyguluyorsa, sabah bu uşaq da övladına şiddət uygulayacaqdır. Niyə? Çünki biz valideynlərimizin etdiklərini təkrarlayırıq. Hər bir uşaq anasının, atasının etdiyi davran kopyasıdır.
Yəni bir evin aynasıdır. Bəli, uşaq evin aynasıdır. Həmişə deyirdilər. Bir dost evin aynası, bir də uşaq evin aynasıdır. Niyə? Uşağım, doktor, uşağım söyüş söyür. Doktor, uşağım qışqıraraq danışır. Doktor, uşağım hər şeyə ağlayır, çırpır, nə bilim, qapıları sındırır. Doktor, uşağım mənə üstümə yeriyir, məsələn, qaldırmağa çalışır. O valideynləri elə burada da dayandırıb soruşmaq istəyirəm ki, atası evdə qışqıraraq danışır, atası çöldə birisi onun yolunu kəsəndə söyüş söyür ya da telefonla birisi ilə danışanda naxoş sözlər işlədir. Yaxud siz bir əsəbləşdiyinizdə birisinin üstünə yeriyirsiniz. Bunları bəlkə uşağınızdan qarşı eləmirsiniz. Əminəm ki, indi izləyənlər arasında da, yox, doktor, bizim evdə elə pis sözlər işlənilməz. Əksər hallarda mı işlənilir? Bəzən işlədiyinizin belə fərqində deyirsiniz. Elə bilirsiniz ki, uşağın yanında eləmir, uşaq eşidir hamısını. Uşaq sizi izləyir, başqa insanlarla danışmanızı izləyir. Probleminiz olduğunda necə həll edirsiniz izləyir, bir-birinizə olan münasibətinizi izləyir. Ona görə uşağınızın xoşbəxt olmasını istəyirsinizsə, doktorun dediyi kimi, təməlini uşaqdan atmaq lazımdır. Və şiddətin hər türlüsü sabah elə özünə zərər verəcəkdir. Və şiddət ilk başda insana şiddətlə başlamaz. Birinci əşyaya qarşı olar, sonra heyvana qarşı olar. Sonra yaşıdına qarşı olar, sonra böyüyünə qarşı olar, həmcinsinə qarşı olar. Və yenə şiddətin dedik, ana övladına uyguluyor. Ancaq yenə Türkiyədə olan bir xəbər var. İzmir şəhərində ictimai nəqliyyat avtobusunda qadın sürücüsünə kişi sərnişini hücum edibdir. Əslində, qadınların, yenə bugün mövzuları elə seçmişik ki, doktor, əslində, bir tərəfdən də bilərək seçdim. Dedim ya, Zöhrə doktorundan biz o həyata baxışımız eynidir və bəzən burada digər qonaqlarımla bu qədər həm fikir ola bilmirəm. Yenə bir qadın, yenə şiddətə məruz qalan bir qadın, yenə qarşı cinsi tərəfindən şiddətə məruz qalan bir qadın, amma bu səfər ər-arvat münasibətləri yoxdur, qohumluq münasibətləri yoxdur. İşini görən bir xanıma hücum çəkilir və yenə digər insanlar bu hücumun qarşısını almağa çalışırlar. Qadın olmaq niyə bu qədər çətindir, doktor? Yetərsiz hiss edən kişilərin olduğu bir cəmiyyətdə həqiqətən çətindir. Çünki insanlar öz yetərsizliyini təkmilləşməklə kompensə etməkdənsə qarşı tərəfə şiddət uygulamaqla kompensə edirlər və dediyim kimi namus, əxlaq, tərbiyə, ağırlı, başlı, sambalı olmaq bu məfhumların hamısı sadəcə bu cəmiyyətlərdə qadına yüklənib, qadının məsuliyyətidir. Ona görə kişiyə hər şey sərbəstdir. Kişiyə hər şey sərbəstdir. Qadın həm işləməlidir, çalışmalıdır. Pul qazanmalıdır, ailə büdcəsini artıq kapitalist dövlətlərdə yaşayırıq. Evdə bir insanın işləməyi ilə istədiyi refah həyatı dolanmaq olmur, dediyiniz kimi. Və o rahat, indi heç işləməyən qadını da, işləməyən qadından evlənmirlər. Doğru. Artıq erkəklər daha şeydir. İşi varsa, çörək qazanırsa, bəli, bəli, sənəti olan bir xanımla artıq evlənirlər. Əvvəllər kişilər qadınlarını işləməyə qoymurdular, ancaq indi işləməyən qadınla ailə həyatı qurmurlar. Ancaq qadından da nə tələb eləyirlər? Qadın işləsin, evə pul gətirsin. Evə gəldiyində evi səliqəyə salsın, çevirsin. Uşağıma analıq eləsin, uşağıma tərbiyə versin. Qaynanayla yola getsin, qohum-əqrəbə ilə yola getsin, kişisinin ayağını yuyub suyunu içsin və s. və ilaxirə içim daraldı. Yəni, biz yazıqlar və əfsuslar olsun ki, bunları oğluna örgədən də anadır. Oğlum, sabah arvatdan bunları tələb elə və gəlini bu dediklərimi eləməyən qaynana da, qadın da oğlunu doldurur ki, sən arvadın qabağına çay qoymadı, mənim yazıq uşağım baxmır, uşağım açsız qalıbdır, uşağımın köynəyini ütüsüz gedir. Ona görə həmişə deyirəm, əslində qadının ən böyük düşməni elə qadındır. Çünki həmin o kişiləri də biz qadınlar böyüdürük.
Geçen yine rəfiqəmlə sizden daha yakın olmasın doktor. Söhbət eləyirik. Deyirik ki, bizim indi yaşadığımız cəmiyyətdə indi orta yaşlı kişilərdə, kişi xeylaqlarında biraz çətinlik yaşadıqlarını görürəm. Dayanıqlıqları biraz azdır. Yəni biz qadınlar həmişə bunların hamısına dayanırıq, bacarırıq bunların hamısını, amma kişi sadəcə bir işdə gedir, yorulur. Və bunu düşündük, bilirsiniz nəyə bağladıq doktor? Bizim indi dönem, əslində böyüdüyümüz dönem 85-ci, 95-ci illər arasına denk gəlir. Həmin o dediğim orta yaşlı kişilər, dayanıqsız olan kişilər. İndi bizi daşlayacaqlar həmin o kişilər, ancaq sosiolojik bir problemlərdən bəhs edirik. Bilirsiniz, hansı dönəmə gəlir? SSR-nin dağıldığı, 20 yanvar faciələrinin olduğu, minlərcə insanın Qarabağ müharibəsi və Qarabağ müharibəsindən sonra SSR-in dağılması ilə açsızlıq, çörək sıraları, yoxsulluq. Qadınlar sanki, analar sanki o oğlanlarını pambıq içində böyütməyə çalışdılar, çünki qorxdular. Uşaqlarının ayağına daş dəyməsin deyə böyütməyə çalışdılar. Bəlkə itirdilər, şəhid verdilər oğlanların. Cəmiyyət olaraq, yəni cəmiyyətdə miqdarı azaldı, əllərindəkini çox sarıb sarmalamağa başladılar. Çox sarıb sarmaladılar, ancaq hər zaman dediyimiz bir şey var. Bir insanı həyata qarşı dayanıqlı, bacarıqlı, mübariskar edən uşaqlıqdadır. Hər zaman dediyim bir söz var, ən xoşbəxt uşaq evində başqa bir uşaq olan kardeş qıskançlığı yaşayan bir uşaqdır. Niyə? Həyata qarşı o bacısına, o balaca bacısına, o böyük qardaşına, yaxud tərsinə olan mübarizədir. Sizin də evinizdə iki bala böyüyür, Allah saxlasın. Onların o münaqişəsini necə həll etməyə çalışırsınız, doktor? Sizcə mən dediyim düzdür mü? Məncə də. Çünki yəni birinci uşaqla ikinci uşaq arasında təxminən bir 5 yaş kimi fərq var. Və ilk həyatımızın valideyn olduğunu ilk 5 ili bizim üçün hər şey birinci uşağı idi. Onun bir gülüşü, onun bir ayağa qalxması, gəzməyi, addımlamağı hamısı bizim üçün bir seremoniya idi. Amma və bir uşaq, ikinci uşaq ailəmizə gəldikdən sonra birinci uşaq çox böyük bir xəyal qırıqlığı yaşadı. Hətta sizlə də məsləhətdə həmişə danışanda deyirsiniz ki, onun üstünə kuma gətirmiş kimi bir şeydir. Sanki günü gətirmişsiniz o uşağı və həqiqətən duyğuları o şəkildə idi. Yəni, izləyincə gördük və əslində nə baxımdan sizə qatılıram? Çünki məncə uşaqımız, uşaqlar bu məyusluğu elə ailənin içində güvənli bir atmosferdə keçirməsi daha yaxşıdır. Nəinki bunu cəmiyyətə atıldıqdan. Belə el bebek, gül bebek böyüdülüb, daha ileri yaşlarında, daha formalaşmış, yəni pamuklara sarılmış halda böyüdüldükdən sonra cəmiyyətdə o məyusluğu, o xəyal qırıqlığını yaşamaqdansa, ailədən daha güvənli hiss elədiyi bir mühitdə yaşamağı öyrənməsi və bəlkə də başa çıxmağı öyrənməsi bu münaqişə ilə daha yaxşıdır. Amma bizdə hal-hazırda vəziyyət tərsinə dönüb, balaca böyüyü qısqanır. Balaca böyüyü qısqanır, balaca böyüyü döyür. Böyüyü artıq barışıb, balaca böyüyü qısqanır. Çox gözəl anlardır bunlar. Burada yenə itlə pişik kimi dolanırlar. Deyən valideynlərin sizə gündə bunları eşidirəm. Yaxud bu dediyiniz kimi qısqanır. Vay o günə ki, böyüyü öpüm, balaca gəlir mızıldanmağa, ağlanmağa başlayır. Vay o günə ki, balacıya daha bir çox şey alınsın. Bir qonaq getdikdə balacıya daha çox diqqət göstərilsin. Birincinin mısmırığı yerlə bir gedir. Olacaqdır bunlar. Panikaya düşməyin. Sevgini, o necə deyim, tərəzi ilə əlbəttə bölə bilmərsiniz. Bir kilo sevgi birinə verdim, bir kilo diğərinə verdim, yox. İntuitiv olaraq ehtiyaclarını görəcəksiniz. Və ən böyük də səhvi harada eləyə bilərsiniz, müqayisə edərək. Dilinizdə etməsəniz belə baxışınızda eləyə bilərsiniz. Bax, onu etməyin, valideynlərə səslənirəm. Hər uşağınızın, əlbəttə, ikisi də sizin balanızdır, ikisi də sizin geninizdən gəlibdir. Amma eyni atadan, eyni anadan çox fərqli uşaqlar doğula bilir. Ona görə
Tək məqsəd nə olmalıdır? Uşağınızın güclü yanlarını bilmək, uşaqlarınızın zəif yanlarını bilmək və onlar olduğu kimi qəbul etmək. İnsan dəyişmir. 7-sində nədirsə, 70-sində də odur. Tək etməniz gərəkən ən yaxşı valideynlik uşağını tanıyan valideyndir. Mən də o az öncə dediyinizə baş əyirəm. Mən də ən çox baş əydiyim valideynlər hansıdır? Uşağını bilən. Uşağını o çərçivələrə sığalmaya çalışmayıb, bax, mənim uşağım burada yaxşıdır, bax, burada bir zəif yanı var. Yaxşı olduğu yanı dəstəkləyin, zəif olduğu yanı da gücləndirin, deyirəm. Doktor, vaxtımız bitdi. Təşəkkür edirəm bugün buraya gəldiyiniz üçün, fikirlərimə yoldaş olduğunuz üçün. Son olaraq nə demək istəyirsiniz? Mən də qadına şiddətin az olduğu, daha sağlıqlı fərdlər böyüdə biləcəyimiz cəmiyyətlər xəyal edərək sizə təşəkkür edirəm dəvətiniz üçün. Çox sağ olun, doktor. Amin deyim sizin bu diləyinizə. Siz izləyicilərə də təşəkkür edirəm. Bu 45 dəqiqənizi bizimlə bölüşdüyünüz üçün. Gələn görüşə dək 3-cü gün axşam saat 9-da yenə bərabərik. Gecəniz xeyrə qalsın.